Strasburqda Avropa Şurası Parlament Assambleyasının yay sessiyası davam edir. Sessiya çərçivəsində Avropada antisemetizmin qarşısının alınması, ona qarşı mübarizə adlı qətnamə layihəsi müzakirə olunub. Müzakirələrdə Azərbaycandakı milli dini birgə yaşayış mühiti nümunəci kimi göstərilib. Diqqətə çatdırılıb ki, Yahudi əsilli Azərbaycan vətəndaşları ölkəmizdə digər etnik qruplarla birlikdə dinc, sülh şəraitində yaşayır. Azərbaycanda bütün sinagogların qapıları açıqdır. İnsanlar təhlükəsiz şəkildə ibadətlərini icra edirlər. Tolerantlığın və birgə yaşayışın təşviq edilməsi istiqamətində də reallaşdırılan layihələr, o cümlədən 9-cu qlobal Bakı forumu haqqında məlumat verilib. Sessiya çərçivəsində Rusiya-Ukrayna müharibəsinin humanitar nəticələri, valideynlərindən ayrı düşmüş miqrant uşaqların müdafiəsi və sür prosesində qadınların təhlükəsizliyinə dair qətnamə layihələri də müzakirə olunub.